Salam, Real Intervi efirdədir. Fevralın 12-si saat 13:37 radələrində Azərbaycan-Ermənistan şərti dövlət sərhəddinin Zəngilan rayonu ərazisindən keçən və Ermənistan silahlı qüvvələrinin Qafan rayonu ərazisində yerləşən Nerkin Ant yaşayış məntəqəsindən Azərbaycan dövlət sərhəd xidmətinin elə sözü gedən Zəngilan rayonunun Kolluqışlaq ərazisindəki mövqeyinə qarşı təxribat törədilib və təxribat nəticəsində Dövlət Sərhəd Xidmətinin hərbiçisi Xəlilzadə Pərviz Ağakişioğlu yaralanıb. Bu barədə artıq məlumatlar bir mənalı şəkildə hərbi prokurorluq tərəfindən təqdim olunub və sözü gedən hadisə ümumiyyətlə son vaxtlar bölgədə hökm sürən sakitliyin yenidən məhz Ermənistanın təxribatçı əməlləri nəticəsində pozulmasını ifadə etmiş olur. Əgər biz Prezident İlham Əliyevin bir neçə ay bundan əvvəl bölgə ilə bağlı fikirlərinə diqqət yetirsək, görərik ki, bəli, Prezident faktiki olaraq bölgədə sakitliyin hökm sürdüyünü bildirirdi, amma bugün Ermənistan yenə də təxribata əl atdı. Nə baş verir bölgədə? Təbii ki, bu hadisəni də şərh edəcəyik və Hərbi ekspert Ədalət Verdiyev hazırda studiyamızın qonağıdır. Ədalət müəllim, xoş gəlmişsiniz. Xoş gördük, Kamran müəllim. Ədalət müəllim, bu snayperə keçməzdən əvvəl mən istərdim ki, biz əvvəl bu hadisənin, bu hadisəyə gətirib çıxaran digər hadisələrdən danışaq və şübhəsiz ki, Avropa İttifaqının missiyasının Ermənistanda sərhəd ərazisində, şərti dövlət sərhədində fəaliyyət göstərməsi və bununla bağlı Bakının da rəsmi mövqeyi oldu. Eləcə də Fransanın məhz Hindistandan alınan silahların məhz Fransa lisensiyası ilə Ermənistana satılması, Ermənistan generalının şərti dövlət sərhədinə gəlməsi, yəni bütün bu proseslər əslində nəyi ifadə etmiş olur? Bildiyiniz kimi, sentyabr ayında keçirilən antiterror tədbirlərindən sonra erməni silahlıların Azərbaycan ərazilərindən çıxarılması bir qədər gərginliyin azalmasına gətirib çıxarmışdı. Və cənab prezidentdən məhz bu fonda baş verən hadisələri kifayət qədər sakit bir, belə deyək, sülh sazişi istiqamətində münbit bir vəziyyətin yarandığına işarə etmişdi. Amma göründüyü kimi, Ermənistan tərəfi daha əvvəllər olduğu kimi, eyni ilə Laçın sərhəd keçid məntəqəsində də yadınızdadsa, bir sakit bir mühit mövcud idi. Ən azından atəşkəs pozuntularının sayı miqyasının azaldığı bir vaxtda orada sərhəd xidmətinin bir nəfər hərbi qulluqçusunu Ermənistan tərəfindən açılan atəşlə yaralamışdılar. İndi baş verən bu prosesləri əslində Fransanın regionda gərginləşmə istiqamətində atdığı addımların məntiqi nəticəsi kimi baxmalıyıq. Hamıya məlumdur ki, artıq Qarabağ münaqişəsi başa çatıb və Ermənistan bir dəfə baş nazirin, ikinci dəfə isə Xankəndində olan keçmiş separatçı qurumun rəhbərliyi vasitəsilə kapitulyasiya aktı imzalayıb. Yəni, bu var, aha. Yəni, ortada olan iki sənəd var ki, faktiki olaraq Ermənistan məğlub olduğunu orada öz imzası ilə təsdiqləyib. Beynəlxalq təcrübədə, ümumiyyətlə, haqda, ədalətlə də hadisələrə baxsaq, 30 illik işğal tarixinə malik bir ölkənin silahlandırılması deyil, silahsızlandırılması mövcud, belə deyək, müzakirə mövzusu olmalı idi. Yəni, Ermənistanı nəinki silah satmaq, Ermənistanın əlində olan hücum silahları belə ondan alınmalı idi. Militarizasiya olmalı idi. Bəli, normal halda bunu etməli idilər. Amma görünən odur ki, Fransa II. Dünya müharibəsində SSRİ, ABŞ, İngiltərə ilə birlikdə Almaniyaya, Yaponiyaya və İtaliyaya tətbiq etdikləri silahsızlandırma məsələsini Ermənistana gəlincə isə tam əksinə traktat edirlər. Yəni, Ermənistanı nəinki silahsızlandırma, əksinə özünün və özünün lisenziyası ilə digər ölkələrdə, xüsusilə də Fransada, Hindistanda istehsal olunan Fransa lisenziyalı silahların Ermənistana ötürülməsinə nail olurlar və bir miqdarda bu silahlardan verilmişdir və dəfələrlə də biz verilən bu silahları balansa ciddi bir təsir etməsə də Ermənistanı cəsarətləndirəcəyini dəfələrlə çıxışlarımızdan elə bu studiyadan da bildirmişdi. Bu az imiş kimi Fransa
öz ərazisində mövcud olan beynəlxalq qurumlardan da Azərbaycana qarşı hərbi siyasi təzyiq mexanizmləri kimi istifadə etməyə çalışır. Əsasən Fransadan olan ehtiyatlı olan hərbçilərdən və jandarmlardan ibarət bir missiya formalaşdırıblar. Zaman-zaman əvvəl mülki missiya, sonra indi artıq bu missiya daha geniş bir miqyasda, həm də daha çox hərbçilərin iştirakı ilə fəaliyyət göstərir. Və bu da az imiş kimi Avropa İttifaqının missiyasını Fransanın jandarm komandanı yoxlamağa gəlir. Diqqət eləyin. Axı, bu missiyanın adı Avropa İttifaqının missiyasıdır. Əgər bu Avropa İttifaqına tabi missiyadırsa, o zaman bu missiyanı yoxlayacaq, onun inspeksiyasını həyata keçirəcək orqan məhz Avropa İttifaqı olmalıydı. Amma biz görürük ki, bu orqanı kim yoxlayır? Fransanın göndərdiyi general hansın ki, xarici ölkələrdə jandarm qüvvələrinə komandanlıq edir. Və Ədalət müəllim, biz bu barədə ötən demək söhbətimizdə də danışmışdıq, amma bugünkü hadisə, bugünkü insident sərhəd, şərti dövlət sərhəddində snayperlərin yerləşdirildiyini bir daha sübut etmiş olur. Baxın, əvvəlcə gəlin bu kadrı bir şərh edək. Bunu mən xahiş edirəm efir rejissorumuzdan ki, bu kadrı saxlasın və yəni, biz burada sizin təbii ki, şərhlərinizə ehtiyac duyacağıq. Nə baş verir burada? İlk növbədə görünən odur ki, burada ən azından demək bir hərəkətli verin. Aha. Bəli, bir bölüyə qədər qüvvənin yerləşdiyi bir mövqe var. Mövqelər bizim müşahidəmiz altındadır. Yəni biz mövqelərdə nə baş verdiyini görürük. Böyük ehtimalla mövqelərimiz daha yüksək bir yerdə işlənir. Çünki biz səngərin içini belə görürük. Bəli. Yalnız ətrafı deyil. Bu mövqeydə düşmən snayperi kənardan gəlib və o mövqeydə hiss eləsiniz, bir qədər irəli çıxarılıb mövqe. Zəhmət olmasa bunu video olaraq nümayiş etdirin. Aha. Sanki mövqeyə daha yaxşı müşahidə zonası verməkdən ötürü, müşahidə sektoru vermək üçün, baxın, ana səngərdən mövqe bir qədər irəlidədir. Aha. Snayper kənardan gəlib həmin mövqeyə yerləşir. Yəni, bu mövqeydə xidmət edən heyətə aidiyyəti yoxdur. Böyük ehtimalla bu belədir. Çünki o kənardan gəlib orada yerləşir, nişan alır. Nişan aldıqdan sonra atəş açır və sonra da fikir verir, səngərə düşmür. Silahını da götürüb, tamamilə gəldiyi o əks istiqamətdə hərəkətə baxışlayır. Ədalət müəllim, yəni, bax, burada, yəni biz bayaq da qeyd etdik ki, Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu demək yaralanıb. Yəni, bəli, o, Xəlilzadə Pərviz Ağakişoğlu. Yəni, bəli. Həmin bu təxribatı törədən şəxs bilərəkdən əskərə atəş açıb, yoxsa o ümumiyyətlə atəş açaraq bir gərgin təxribat etməyə çalışırdı? Xeyr, burada həmin əskəri komandir və yaxud da rəis kimdirsə, həmin mövqeyə yollayır. Baxın, o gəlir sırf həmin mövqeydə, əvvəlcədən hazırlanmış bir mövqeydir. Görünür, oradan bizim əskəri görmək üçün uyğun bir şərait var. Aha. Məhz ora gəlir, atəşi açır və sonra da rahatlıqla çıxır gedir. Gedir, yəni kadrda da var, görünür ki, ki o həmin gedir. Mövqeyə düşmür, nə də həmin sığınacağa girmir. Orada görürsünüzmü, onların yatması üçün bir belə deyək də, qaraçı çadırına oxşar bir şey hazırlayıblar orada. Yəni bu hərbi çadıra getmir. Yox, yox, ora aid əsgər deyil. O kənardan gəlir, bu vəzifəni yerinə yetirir və oradan çəkilir. Bu qəsdən daha əvvəlcədən planlaşdırılmış bir təxribatdır. Bir mənalı şəkildə bunun məsuliyyəti Ermənistan hərbi və siyasi rəhbərliyinin üzərinə düşür. Çünki, baxın, biz cavab atəşi açmırıq. Cavab atəşi açsaydıq bu təxribata, həmin əskər rahatlıqla çıxıb gedə bilməzdi. Aha. Demək ki, həmin fəaliyyətlərin hər biri əvvəlcədən o Avropa İttifaqının missiyası, Fransalı generalın əraziyə səfəri, Paşinyanın son dəfə teleqraf nəşrinə verdiyi o biraz belə deyək də agresiv açıqlamalar, bütün bunların fonunda baş verən bu təxribat. Bir mənalı şəkildə daha əvvəl olduğu kimi bu təxribatda heç bir halda adekvat, təsirli, cavabsız qalmayacaq bu öz yerində. Ermənistan tərəfi törətdiyi bu təxribatı daha əvvəllər olduğu kimi ağrılı-acılı bir şəkildə öz dərsində hiss eləyəcək. Amma bizim gündəliyimiz sülh gündəliyidir. Bəlkə də
Son sentyabr ayından sonraki keçən 4 ayda biz Ermənistan-Azərbaycan münaqişəsinin ta başından bugününə qədər ən sakit bir dövrü keçirirdik. Ermənistan tərəfə əvvəlcə 5 dənə öz əskərləri, öz əskərlərini güllələdilər. Əvvəlcə bizi günahlandırmağa çalışdılar. Görünür bizim tərəfdən müəyyən görüntülər və s. təqdim olunandan sonra onların ağlı başına gəldi. Öz, bir əskər məsələn zabitin komandirini də güllələmişdi. Tamamilə belə bir xaotik vəziyyətdə, intizamsız bir orduya malik, fərarilərin ordunun yarısından çox olduğu bir halda belə bir təxribatın Azərbaycan tərəfinə törədilməsi, həm də aylardır ki, bu istiqamətdə biz Lasın Sərhəd keçid məntəqəsi qurulandan sonra bu istiqamətdə atəşkəsin belə pozuntusunu eşitmirdik. Bəli, bunu indi, qeyd edəcəm ki, cənab prezident özü də qeyd eləmişdi öz çıxışında. İndi baxın, atəşkəs hardan pozulur? Qafan ərazisindən. Qafan ərazisindən, aha. Qafan ərazisindən mən dünən paylaşmışdım. Oradan gözəl bir çiçək. O, yəni, o qədər sakitçilik, bu qədər sabitçilik olduğu bir arada sırf sərhədin bu istiqamətində atəşkəsin pozulmasını biz təxmin etmişdik. Daha çox isti su, basar keçər istiqamətlərini prioritet görürdük. Görünür ki, həmin istiqamətlərdən açıqlamalar oldu bizi tərəfdən. Erməni təxribatı hazırlaşır. O erməni, fransız generalın gəlişindən sonra isti su istiqamətini biz prioritet olaraq görürdük. İsti su, bəli. Həmin istiqamət açıqlanandan sonra görünür erməni tərəfi, bəli, bizim belə deyək, ehtimalları yanlış çıxarmaq üçün tam fərqli bir istiqamətə, qafan istiqamətinə keçir və təxribatı oradan törədir. Bəlkə də onlarla bizdə video material var ki, sərhəd qoşunlarımızın bizim dayandığı mövqelərin ayağı altında Qafan rayonu və Qafan aeroportu yerləşir. Qacaran belə görünür. Bəli. Belə olan halda erməni tərəfi təxribatlara əl atırsa, onda bunun da ağrılı-acılı nəticələrini həzm etməyə hazır olmalı. Amma yenə də Azərbaycan əskəri son dərəcə soyuqqanlı yanaşıb bu hadisəyə. Yox, bizə əmir verilməyəcəksə, əlbəttə, yəni, bu görüntülər bu, var isə, biz cavab verib bu əskəri məhv edə bilərdik rahatlıqla. Amma o zaman, belə deyək də, hər iki tərəf bir-birini, kim birinci atəş açdı, kim birinci yaraladı, kim, onlar mütləq səs-küy salacaq ki, siz biz az cavab atəş açmışıq. Zaten bu görüntülər bizə tam olaraq kifayət edirmi ki, biz artıq bunu dünya ictimaiyyətinə və müvafiq hərbi qurumlara da, beynəlxalq təşkilatlara təqdim edək ki, Ermənistanın özü də görür bunu. Bunun, biz bunu təqdim elədik, biz indi əks reaksiyanı gözləyirik. Həmin əskərin Azərbaycan tərəfi həbs olunmağına bir mənalı şəkildə nail olacaq. O əskər həbsdə yatacaq, atəş açan. Yox, əgər həbs olunmayacaqsa, deməli ona əmri həqiqətən də siyasi rəhbərlik verib, hərbi rəhbərlik deyil. Aha. Hərbi komandirlərin əmr verdiyi bir mənalıdır. Hərbi, yəni, bu bir mənalıdır. Bəli, təsadüfi deyil ki, Fransalı general gəlir gedir, ondan sonra başlayır bu bəyanatlar, ondan sonra başlayır yeni silah təchizatı, ondan sonra başlayır bu təxribat. Baxın, biz cavab atəş atsaydıq, orada baxın, ayaq üstə əskərlər var. Bu da mövqeydən rahatlıqla çıxır gedir. Bu baş verməzdi, mütləq ən azından səngərdə gizlənərdilər. Deməli, cavab atəşimiz belə olmayıb. Bu fakt kimi təqdim etdik, indi biz cavabı gözləyəcəyik, amma o cavab verilməsi, əskərin həbs olunması o demək deyil ki, Azərbaycan tərəfi bu təxribatın qarşısını almayacaq. Bizim əskərimizə tarixi torpaqlarımızdan açılan hər bir atəşin qarşısı qətiyyətlə alınacaq. Bəlkə də o mövqeylər yaxın müddətdə mövcud olmayacaq və yaxud da üzərində Azərbaycan bayrağı qaldıracaq. Bu, belə deyək, ehtimallar belədir. Ən azından müharibə zamanı və ondan sonraki təxribatlarda, bilirsiniz, sentyabr ayları demək olar ki, hər il təxribatlarla müşahidə olunub. O təxribatlarda erməni tərəfi bilir, bizə atəş açmağın sonu nə ilə qutarır. Hər bir halda səngərlərin için görürük. Ha, kim harda, necə gəlir, necə gedir, hamısını görürük. Bizi vadar eləməsinlər ki, erməni tərəfini, belə deyək, itkilərinin sayının artırılması üçün addımlar ataq. Ədalət müəllim, bir məsələni də qeyd edək. Deməli, ümumiyyətlə, bayaq da əslində mən bu barədə sizə sual verdim. Ümumiyyətlə, şərti dövlət sərhəddində snayperlərin olması nə dərəcədə doğrudur? Yəni, beynəlxalq hərbi
qanunvericiliyə, beynəlxalq aktlara uyğundurmu belə bir addım? Xeyr, qətiyyən mövcud deyil. Ermənistanın ümumiyyətlə indi qoşunlarında nə baş verdiyindən kimsənin dəqiq xəbəri yoxdur. Bəlkə də özlərində yoxdur. İhtiyası rəhbərliyi də bəlkə də bilmir. Çünki görünən odur ki, başqa bir mövqeydən gəlib, bir nəfərin orada mövqeydə yerləşib, atəş açıb, əks tərəfdən, Azərbaycan tərəfindən əskəri yaralayır, sonra da rahatlıqla oradan çıxır gedir və bütün bu proseslər kamera ilə görüntülənir. Orada, əgər bura şərti dövlət sərhəddidirsə, orada duran əskərin əlində olmalıdır. Müşahidə məntəqəsi ola bilir, qüllü ola bilir. Avtomatı silah ola bilər, yəni yüngül atıcı silahlar ola bilər. İstənilən bir senariyə hazır olması üçün? Hər bir senariyə daim hazırıq. İndiyə qədər olduğu kimi bir dəfə də olsun düşmənin təxribatı cavabsız qalmayıb. Ermənistan düşünməsin ki, bir əskəri yaraladı və bununla bağlı hansısa bir yazı, pozu, araşdırma təyin edirlər, bununla iş bitəcək. Bununla iş bitməz. Ermənistan bunun məsuliyyətini tam həcmi ilə və kifayət qədər ağırlı bir şəkildə daşıyacaq, bunun başqa yolu yoxdur. Ədəlt müəllim, Fransadan alınan silahlara bir daha istəyərdik qayda, daha doğrusu Hindistandan Fransa lisensiyası ilə alınmış silahlar. Təbii ki, o silahlar barədə dəqiq məlumatlar yoxdur, amma siz bir hərbi ekspert kimi yəqin ki, ehtimal edirsiniz, söhbət hansı silahlardan gedir, hansı silahlar verilə bilər, Ermənistana satılma ehtimalı var idi? Ermənistana əsasən müzakirə mövzusu olan, imzalanan müqavilərdən danışırıq. Çatdırılma bir qədər nisbidir. Əlimizdə olan materiallardan məlum olur ki, 155 mm-lik artilleriya qurğuları verilib. Hansı ki, görüntülər də var idi. Bəli, İran vasitəsilə daşınanlardan söhbət gedir. Fransanın öz istehsalı olan bastionlar vardı, onları cənab prezidentlər Karsev barkası adlandırıb, yeri gəlmişən onları da burada görmürük. Böyük ehtimalla onlar Ermənistanın daxili qoşunları üçün nəzərdə tutulub. Çünki kifayət qədər zəif zirehə malikdirlər, onların cəbhə bölgəsinə gətirilməsi sadəcə qurban vermək kimi bir şey. Hərbi təyinatda istifadə etmək mümkün deyil. Amma AKAŞ hava hücumundan müdafiə sistemlərinin verildiyini biz görmüşdük, daha doğrusu onlara aid müqavilələri görmüşdük, imzalanması ilə bağlı açıqlamalar və s. O, yaxın mənzilli hava hücumundan müdafiə sistemlərdir. Ondan sonra biz daşınan zenit raket kompleksləri var idi, mistrallar, onları görmüşdük, o da Fransa istehsalıdır. Amma nəzər var ki, Hindistan da bu prosesdə iştirak edir. Əlbəttə. Əlbəttə, AKAŞ-lar Hindistana aiddir, daha əvvəl dediyim o 155 mm-lik hücum silahlarıdır, öz yeriyən artilleriya qurğuları, onlar Hindistana aiddir və onların o artilleriya qurğularının lisensiyası Fransaya məxsusdur. Amma Fransanın özü də silah verir axı, siyasi dəstək verir, hərbi dəstək verir, maliyyə dəstəyi verir. Sənədləşmə işini həyata keçirir. Bəli, bütün bu proseslərin müəllifi, bu təxribatlar da daxil, bir mənalı şəkildə Fransadır. Ermənistanın özünün bir alət kimi işlədirlər. Zatən bu yaxınlarda Ermənistan rəsmiləri öz dili ilə dedi, bizim indiyə qədər dövlətçiliyimiz olmayıb. Özləri də etiraf edirlər ki, dövlətçiliyi olmayıb. İndi bir də GM-200 radiolokasiya stansiyaları veriblər Ermənistana, Groundmaster. Onlar da 40 kilometr radiusda hədəfləri izləmək üçündür. Onların sayı cəmsi 3 ədəddir. Bu, işin görünən tərəfidir. Təbii ki, görünməyən senarinin arxasında olan... Əlbəttə, görünməyən bütün silahların təminatı, təchizatı efirlərə sızmaya da bilər və yaxud da mətbuata sızmaya da bilər. Hesab edirik ki, bu təminat, bu təchizat Ermənistana heç bir halda xoşbəxtçilik gətirməyəcək. Bu təchizat, təminat Ermənistanı yenidən bir qədər cəsarətləndirəcək, amma cəsarətlənmənin də nə ilə sonlandığı hər birimizə çox yaxşı məlumdur. Ədalət müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə və şərhlərinizə görə. Qeyd edək ki, fevralın 12-sində saat 13:37 radələrində Azərbaycan-Ermənistan şərti dövlət sərhəddinin Zəngilan rayonu ərazisindən keçən dövlət sərhəd xidmətinin mövqeylərinə Ermənistanın Qafan rayonu ərazisində yerləşən
mövqeyindən təxribat törədilib və nəticədə və həmin Ermənistan tərəfindən açılan snayper atəşi nəticəsində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu yaralanıb. Və məhz sərhəddə baş vermiş bu təxribat Ermənistanın bir daha sülh danışıqla sülh sazişini pozması cəhdlərini hərbi ekspert Ədalət Verdiyevlə müzakirə etdik. Salamat qalın.